قل الله أعبد مخلصا له ديني. Tevekkül kalp emellerinden biridir. Tevekkülün esas yani yaranması iki tərəfdən olur. Səbəblərdən tutmaq və bir də işin alınmasını Allaha həvalə etməsidir. Və sözsüz ki, insan artırmaq istəyirsə, bunu doğrultmaq istəyirsə, yəni bu barədə öyrənməlidir. Yəni imanın Allaha olan insanın imanı artdıqca və təvəkkülün də artmasına, doğrultmasına səbəb olur. Deməli, insan həm səbəbdən tutmalı və həmçinin işin alınmasını Allaha həvalə etməlidir. Səbəbdən tutmamaq, alimlər buyurur ki, bu ağılda naqislikdir. Tək səbəbdən tutub, səbəbə yönəlmək isə bu insanın tövhidində olan naqislikdir. Deməli, təvəkkülün hasil olması üçün həm insan səbəbdən tutmalı, əgər sahədirsə, ora buğdanı, arpanı əkməli, xidmət etməli, suvarmalı, sonra onun bitməsini Allaha həvalə etməlidir. Əgər heç nə əkmədən, mən Allaha təvəkkül edirəm, quru torpaqdan buğda çıxacaq, yəni o insanın ağlının çatışmamazlığını bildirir. Və yaxud ola bilər ki, insan əkir, suvarır, xidmət edir və sonra deyir ki, əgər mən əkmişəmsə, bu cür xidmət eləmişəmsə, yəni bu bitməlidir. Yəni təvəkkülü unudur, Allaha həvalə etməsini unudur. Amma bilmir ki, bir gecədə o məhv ola bilər. Və ona görə insan bunları bilməli, düzgün yönələrsə, əsas da təvəkkül qəlbin əməlidir. Yəni, Allaha olan yəni imanını və xüsusən də bura aiddir, alimlər gətirir, Allah-u Teala'nın ad və sifətlərini bilməsi. Allah-u Teala'nın ad və sifətlərini öyrəndikcə, onun tələb etdiyi şeyləri öyrəndikcə bu ad insana nəyi gərəkdirir və onunla Allaha ibadət edərsə, təvəkkülün də artmasına səbəb olur. Ona görə də Allahın ad və sifətlərinə inanmayan yəni bir insan yəni Allaha düzgün ibadət edə bilməz və düzgün təvəkkül edə bilməz. Ona görə ən əsas səbəblərdən təvəkkülün hasil olması üçün, yaranması üçün Allaha İman və Allaha da iman əsas nə ilə olur? Ad və sifətlərini yarhamkallah. Yəni öyrənməklə. Öyrəndikcə istər istəməz yəni iman təvəkkülün artmasına və həmçinin onun fəzilətini bildikcə artmasına səbəb olur. Çünki Allah Teala buyurur: "O men yetevakkal alallahi fehuve hasbu." Kim Allah'a təvəkkül edərsə Allah ona yetər. Allah ona yetər. İbn Qayyim rahimehullah buyurur ki, baxın yəni, başqa əməllərdə Allah-u Teala müəyyən mükafat təyin edir. Kim belə edərsə, ona filan mükafat vardır. Kim belə edərsə, filan mükafat vardır. Amma təvəkküldə demədi ki, filan mükafat vardır. Deyir, Allahın özünün o insana kifayət olması vardır. Deməli, təvəkkülün görünə qədər böyük bir, əzəmətli bir yəni, ibadət olmasını bildirir. Və həmçinin buyurur ki, əgər bir dağı yerindən qoparmaq şəriət tərəfindən tələb olunan bir iş olarsa və insan deyir, o dağı yerindən qoparmaqda Allaha təvəkkül edərsə, dağı yerinə oynadar. Əgər əmr olunubsa. Əmr olunubsa və təvəkkül edərsə. Ona görə təvəkkülün yəni mükafatı da olduqca böyükdür. Yəni Allah Teala'nın özünün o insana kifayət olmasıdır. Deməli, təvəkkül edərsə, qorunmasına səbəb olur. İnnəməl müminunəl-ləzîne izə zükirəllâhu vəcilət qulubuhum.